Hər vaxtınız xeyir olsun, Kanal 13-ün efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatmağı üçün bəyənib paylaşmağı unutmayın. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Dost İş Mərkəzi vasitəsilə aprel-may ayları üzrə yaradılan ictimai iş yerləri ilə təmin olunmaq üçün Xətai rayon məşğulluq mərkəzinə 1000-dən artıq müraciət daxil olub. Onlardan aylıq məvacibləri ödənilməklə 700 nəfər işsiz vətəndaş işə cəlb edilib. Yeni yaradılan iş yerləri əsasən dezinfeksiya işlərinin aparılması, həssas qruplara sosial xidmətlərin göstərilməsi, karantin dövründə ehtiyaclı ailələrə maddi yardımların çatdırılması, eləcə də abadlaşdırma, yaşıllaşdırma işləri, parklara, ictimai yerlərə qulluq və başqa sahələrə əhatə edir. Xətai rayon sakinlərinin diqqətinə çatdırılıb ki, karantin rejimi dövründə işsiz qalmış şəxslər ödənişli ictimai işlərə cəlb olunmaları ilə bağlı rayon icra hakimiyyətinin qaynar xəttinə zəng edə və ya elektron qaydada müraciət ünvanlaya bilərlər. Onlayn brifinqdə Ümumdünya Səhiyyə Təşkilatının Azərbaycan nümayəndəliyinin rəhbəri Hande Harmancı koronavirusun bu il bitib-bitməyəcəyi ilə bağlı yayılan fikirlərə də aydınlıq gətirib. Hande Harmancı virusun günəş şüaları altında sürətlə inaktiv olduğunu, lakin yayın gəlməsi ilə virusun yox olacağını düşünməyin düzgün olmadığını vurğulayıb. Harmancı xəstəliyin isti ölkələrdə də yayıldığını bir daha diqqətə çatdırıb. Payız aylarında isə yoluxucu xəstəliklərin aktivləşdiyini, buna görə də koronavirusun yenidən yayılmasının mümkünlüyünü bildirib. Sonda isə Hande Harmancı bu il xəstəliyin bitməyəcəyini, bunu hər kəsin bilməli olduğunu qeyd edib. Bugün bir çox ölkələr koronavirusa görə bağladıqları sərhədlərinin açılması ilə bağlı bizimlə müzakirələr aparır. Bunu Ümumdünya Səhiyyə Təşkilatının Azərbaycandakı nümayəndəsi Hande Harmancı keçirdiyi onlayn brifinqdə deyib. O bu məsələdə əsas hədəfin ölkələrin bir-birinə güvənməsinin olduğunu qeyd edib. Misal olaraq bir ölkə virusla ciddi mübarizə tədbirlərinin aparıldığını əsas gətirir, ancaq qonşu ölkələrdə vəziyyət elə də yaxşı deyil. Ona görə də hələ sərhədlərin açılması məsləhət görülmür. Hande Harmancı bunun üçün iki ölkədə də vəziyyətin stabil olmasının lazım olduğunu bildirib. Sonda isə Harmancı sərhədlərin mütləq açılacağını, bunun üçün də bütün ölkələrin ciddi əməkdaşlıq çərçivəsində bütün məsələni müzakirə etmələrinin vacibliyini qeyd edib. Koronavirus orta insan ömrünü neçə il azaldır? Şotlandiya alimləri koronavirusun orta insan ömrünü təxminən 10 il azaltdığını müəyyən edib. Mütəxəssislər İtaliyadakı koronavirus xəstələri haqqında olan məlumatları və Dünya Səhiyyə Təşkilatının xəstəliklər səbəbindən insan ömrünün azalması ilə bağlı hesablama cədvəlini təhlil edib. Nəticədə COVID-19-dan ölən kişilərin ömürlərinin 13, qadınların isə 11 ilini itirdikləri məlum olub. Rusiyada isə son sutka ərzində daha 5849 nəfər yeni növ koronavirusa yoluxub. Bununla Rusiya ərazisində COVID-19-a yoluxanların sayı 68622 nəfərə çatıb. Son sutka ərzində isə 60 nəfərin öldüyü bildirilib. Ümumilikdə isə Rusiyada koronavirusdan ölənlərin sayı 615 nəfər, xəstəlikdən sağalanların sayı 5568 nəfərdir. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.